Gələn ilin yanvar ayında təqdim ediləcək Samsung'un Galaxy S21 modelinin görüntüləri şəbəkəyə sızıb. S21 seriyası tamamen farklı dizaynı malikdir. Telefon, arka sol üst küncdə yerleştirilen üstü kameraya sahibdir. İncə dizaynlı cihaz, həmçinin Exynos 2100 prosesoru ile təchiz ediləcək. Üstü kameraya gəlincə, telefonun kamerası 64 ve 2 ədəd 12 megapiksellik linzalarda ibarət olacaq. Telefon saniyədə 30 kadr çəkə bilər. Videonun keyfiyyəti isə 8K'dır.